Çoxdandır kargo videosu çəkmirdim. İstədim ki, bu dəfə də sizə göstərim. İlk olaraq Lecce Shaki 2-dən özümə qurtqa almışam. Lecce Shaki 2-nin öz saytından almışam, rəsmi saytından. Oradan qeydiyyatdan keçmək üçün türk nömrəsi tələb olunur. Mən dostumun nömrəsindən istifadə etmişəm. Açığı bu barədə çox da araşdırmam yoxdur. Araşdırıb sizə deyirəm ki, türk nömrəsi olmadan nəsa almaq olar, yoxsa yox. Və qeyd eləmək istəyirəm ki, bu belə rəngli paketdə göndərmirlər, normaldır. Mən hədiyyə kağızı almışam, əlavə pul verib özümə hədiyyə olaraq Bu kurduqa təxminən 70 manat idi qiyməti yadımdan çıxıb tam dəqiq bilmirəm. Sonra Trend yoldan bəzi not kağızları almışam. Mən yazmağı və planlı iş görməyi sevirəm və planlarım da var. Bu həftə video çəkmişdim. Onlar üçün belə not kağızları almışam. Buların hamısının arxası yapışqandır. Yəni istədiyiniz boyda kəsib yapışdıra bilərsiniz və not yaza bilərsiniz. Bu isə belə bir balaca qabda not kağızlarıdır. Bunun qiymətini səhv eləmirəmsə 6 manat olmalı idi və linkini də stollarda paylaşmışam. İçi dolu fərqli-fərqli not kağızları gördüyünüz kimi. Bu paket isə gecə saat 3-də trend yolda sırf sıxıldığım üçün alış-veriş elədiyimdən irəli gəlib, belə bir burger alətidir və bu hissə su filtrlidir. Bunları hələ yoxlayıb istifadə eləməmişəm. Yataq örtüyünü yatağa bərkitmək üçün olan bəzi alətlər. Bunlar Azərbaycanlara satılır və sonunda iherb-dən bəzi məhsullar sifariş verdim. Belə bir pre-workout sifariş verdim. Bu idman eləməmişdən əvvəl içmək üçündür ki, enerjiniz olsun. Yəni normalda işdən çıxanda idman eləməyə enerjiniz olmursa, bundan istifadə edə bilərsiniz. Sifarişin qaydasını Instagram-da iherb Cavit səhifəsində paylaşmışam, gedib baxa bilərsiniz.